Salam hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, hündür bir ərazidən birində altı qaraj, əla bir həyət evin təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ev yerləşir tam olaraq 3 sotaya yaxın torpaq sahəsində. Görürsüz, həqiqətən sahəsi çox genişdir qapısının önünə kimi. Bax burada görürsüz şey bütökülüb yolları çox yaxşıdır. Qarşı tərəfdə yəni marshrut yoldur. Həmkərlər izləyəcəyimiz qeyd etmək istəyirəm ki, evin yerləşdiyi ərazi çox hündür və əla bir ərazidir. Gördüyünüz kimi bax burada sağ tərəfdə ağac güləkmək üçün çox geniş bir sahə saxlanılıb. Ev altı qarajlıdır. Digər altı qarajlardan fərqi odur ki, çox Kişi fətnədir, kilib və torpaq sahəsi çox genişdir. İlk növbədə evin alt hissəsini sizə göstərəyəm. Bax burada görürsüz kombi aparatının yeri qoyulub, çox səliqəli şəkildə seçilib. Bax burada həyətan sahəsinə bir daha da baxış keçərək, bax görürsüz həyətan sahəsinin çox geniş sahəsi var. Deməli, hörmətli izləyicilərimiz, alt hissəsini sizə təqdim edirəm. Bax burada <coughs> adətən bir çox alıcılar bax buradan bir kiçik qapı qoyur. Bura olur mətbəx, yay mətbəxi daxil daxil olursu. E, Burdan maşın üçün bir yer saxlanılıb, bağlanılır. Bir maşın burada durur, burada da bir növbəti otaq olur. Və görürsüz bu da qapı yerləri ilə qoyulub və bax burada arxa hissənə də buranda yataq otağı kimi istifadə etmək olur. Adətən bu kimi evlərdə iki ailəli e, şəxslər daha çox müraciət eləyir. Görürsüz, bax burada arxa tərəfində də kifayət qədər yer qalıb, burada manqal və xodda digər şəraitlərdən istifadə etmək olar. Görürsüz, yəni hörmətli Zəzcənin tikincisi çox keyfiyyətli aparılıb. Beton kəmərlərdir atma taxtalardır yaxın-yaxın atılıb. Evdə son təmir ay tamamlanma işləri qalıb. Yəni qısa müddətli işlər qalıb. Və on dərəcədə çatdırım ki, ev çox yüksəldə yerləşir. Qarşı tərəf düz görünür və havası çox keyfiyyətli. Əsasən də astma bronxit olan xəstələrin çox əla bir havası var. Gördüyünüz kimi evin xarici görünüşüdür bu formada və evin axirinə də daha yaxından tanış edəcəm. Görsünüz, xarici görünüşü çox mükəmməl şəkildə işləndirilib. Deməli, həyətan sahəsini də təkrarlıq olaraq yenə göstərərəm. Bax bu qarşı tərəf, yəni videodan nə qədər yaxın görünür bilmirəm. Bax bu qarşı tərəf duz gölüdür. Duz gölünün havası, yəni gəlir bura çox hündür bir ərazidir. Daxil oluruq evin içinə, hörmətlə izləyəcəyimiz. Yəni əsas yaşayış sahəsi burdan götürülüb. Deməli, dəhlizdən sol tərəfdə bax belə böyük qonaq otağıdır. Qonaq vatağı. otağının ölçüsü çox genişdir. Döşəməsi taxta poldur. Burada elektrik qovşağı olub, televizor yer qoyulub. Və ondan əzəlcə çatdırım ki, evin hər bir tərəfi qoşa daşdır. Fundamenti 60-ın 50-yə beton tökülüb. Bax burdan yenə dəhlizdən bax vəkən sağ tərəfdə mətbəxidir, mətbəxinin ölçüsü də çox genişdir və qiymətini vurğulayaram. Qiyməti 60 min manat təklif edəcəyimiz, 60 min manata təklif olunur. Bax görürsüz burada mətbəxinin ölçüsü də çox genişdir. <laughs> və evin yaxınlığında 530 nömrəli marşrut xətti var. Və yaxınlığında da orta məktəb var, haraz market var. Yaşayış üçün zəruri olan bütün obyektlərlə təmin olunmuş bir ərazidir. Vaqf görürsüz burada yataq otağının öldüsü çox genişdir. Və sizə növbəti yataq otağını göstərəcəm. Bax burada da növbəti yataq otağıdır. Bu otağın öldüsü də geniş görmək lazımdır. Hər otağa günəş şığı düşür, rahatlıq mə. Bax görürsüz bax buradan. E, məlumdur ki, evin hər bir tərəfi qoşa daşdır və bütün otaqlarda kombi xətləri çəkilib, əlavə olaraq elektrik qovşaqları, kontent yerləri qoyulub və burada qalacaq işlərdən hansılar var? Qaflar qoyulacaq sahibi tərəfindən, pollaklanacaq və alıcının istəyinə uyğun olaraq divar kağızları tamamlana bilər. Və görürsüz burada dəhrəzdə tavana çıxış üçün yer qoyulub. Hörmətli izləyicilərimiz, videomuzu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı unutmayın.